Salam, hörmətli izləyicilər. 3 sual verilişi efirdədir. Maşını asta sür. Amandır, sürücü. Göz gözü görmüyür. Dumandır, sürücü. Əlbəttə, hal-hazırda hava dumanlı olmasa da, əksinə çox günəşli olsa da, söylədiyim bu sözlər el şənliklərində çox populyar olan bir mahnıdan götürülür. O mahnıdan ki, adətən sürücülük peşəsinə mənsub olan şəxsləri rəqsə dəvət eləmək üçün məhz bu mahnını ifa edirlər. Hörmətli izləyicilər, elə 3 sual verilişi üçün çəkiliş ünvanı seçdiyimiz Böyük Əmli kəndində də düşünürük ki, peşəkar sürücülər heç də az deyil, az olmaz və həmin kənddəki el şənliklərində də sürücüləri rəqsə dəvət eləmək üçün məhz bu mahnıdan istifadə edirlər. Necə deyərlər, gözəl mahnı, şux mahnı əhval-ruhiyyəni yüksəldir. Bəli, şux mahnı, gözəl mahnı əhval-ruhiyyəni yüksəldiyi kimi təmiz, qatqısız yanacaq da avtomobilin hərəkət keyfiyyətini yüksəldir. Onun hərəkət imkanlarını genişləndirir. Elə ona görə də sürücülərə tövsiyə eləyirik ki, öz avtomobillərinin keyfiyyətini, o cümlədən avtomobillərinin hərəkət keyfiyyətini daha da yüksəltmək istəyirlərsə, məhz Star Petrol şirkətinin yanacaq doldurma məntəqələrinə müraciət etsinlər. Çünki Star Petrol şirkətinin yanacaq doldurma məntəqələrindən avtomobilin yanacaq çəninə vurulan yanacaq həmişə keyfiyyətli olur. Star Petrol, keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız, sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacı Ağlılı və Nuhurquşlar kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq çəninə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın. Sual verilişi düşündürən verilişdir. Belə ki, bu verilişdə qoyulan suallar düşüncəni, məntiqi hərəkətə gətirir. Başqa sözlə desək, əqlin gimnastikasıdır. Ona görə də məqamdır, gəlin sualları verək, cavabları alaq və düzgün cavab verənləri əlbəttə ki, sevindirək. Fazil Əzov, Böyəmli kənd sakini. Sizin avtomobiliniz var? Varımdır. Özünüzün neçə illik sürücülük stajı? Staj 12-ci ildir. Çox güzel. Deməli, biz sizə 3 sual təqdim edəcəyik. Hər 3 suala düzgün cavab versəniz, Star Petrol şirkəti hədiyə olaraq sizə benzin kupon verəcək. Beləliklə, başlayaq mı suala? Başlayaq. Birinci sual belədir. Brunei Sultanının 1 kvadrat kilometr sahəyə malik olan yeraltı qarajında onun nə qədər şəxsi avtomobili var? Üstənə rəqəm təqdim olunur. 800 ədəd, 5000 ədəd, 10000 ədəd. Sizcə bu rəqəmlərdən hansı olur? 800, 500... 800 ədəd, 5000, 10000. 5000. Düppədüz tapdınız. Çox sağ olun. İkinci sualı təqdim edirik sizə. İkinci sual belədir. Yol hərəkəti haqqında qanunun birinci maddəsinin 20-ci bəndinə görə təcili tibbi yardım avtomobili hansı kateqoriyaya daxildir? 3 cavab var. Güzəşli nəqliyyat vasitələri kateqoriyasına, sürətli nəqliyyat vasitələri kateqoriyasına, yoxsa operativ nəqliyyat vasitələri kateqoriyasına? Təcili yardım, mənə elə gəlir ki, operativ. Buna da düz cavab verdiniz. Çox gözəl, dəqiq cavab verdiniz. Nəhayət, sonuncu sual dirsəkli valla bağlıdır. Bu avtomobildə də var, Aysa olun.
Amma bir səhli var, avtomobil icad olunmamışdan əvvəl qədim dövrlərdə də o tətbiq olunub, amma da başqa sahələrdə. Bundan bağlı belə bir sual var ki, bir səhli var, sizcə ilk dəfə harda tətbiq olunub? 3 dənə cavab var. Romadakı Hierapolis dəyirmanında, Misir Sultanının plantasiyalarında, Türk Xaqanının hamamında. Sizcə hansında olar? İtaliyada olar, Roma. Bu suala da düzgün cavab verdiniz. Özdə çox heyran edici şəkildə, yəni məntiqlə düşünüb cavab verdiniz. Hər suala düzgün cavab verdiyiniz üçün biz sizi təbrik edirik. Siz Star Petrol şirkətindən hədiyə olaraq benzin kuponu əldə elədiniz. Sağ olun, minnətdaram. Həmişə gəlin, mən də benzin ödəm. Məhmədov Sakit, əmrikəndir. Sakit, siz sürücüsünüz yəqin. Siz avtomobilinizin yanacaq sənlə, benzini, yanacağı hansı yanacaq doldurma məntəqəsindən yığırsınız, doldurursunuz? Qəbələdə Star Petroldan vururuq. Çox tərifli benzinləri var, keyfiyyətlidir, yaxşıdır. Mənim sürük də keyfiyyət var. Çox gözəl. Elə o dediyiniz Star Petrol şirkəti belə bir deməli şərt qoyub ki, bizim 3 sual verilişində təqdim eləyəcəyimiz 3 sualın 3-ünü də düzgün cavablandıracağınız təqdirdə o şirkət sizə hədiyə olaraq benzin kuponu verəcək. Beləliklə, biz suallara başlaya bilərik. Bilərik. Deməli, birinci sual belədir. Brunei Sultanının 1 kvadrat kilometr sahəyə malik olan yeraltı qarajında onun nə qədər şəxsi avtomobili var? 3 dənə cavab təqdim olunur sizə. 800 ədəd avtomobil, 5000 ədəd avtomobil, 10000 ədəd avtomobil. Sizcə bu rəqəmlərdən hansı olar? 5000 ədəd. 5000 ədəd. Bəli, bəli. Bəli, bu suala düzgün cavab verin. Çox sağ olun. İndi ikinci sualı biz sizə təqdim eləmək istəyirik. Yol hərəkəti haqqında qanunun 1-ci maddəsinin 20-ci bəndinə görə təcili tibbi yardım avtomobili hansı kateqoriyaya daxildir? 3 cavab təqdim olunur. Güzəşli nəqliyyat vasitələri kateqoriyasına, sürətli nəqliyyat vasitələri kateqoriyasına, yoxsa operativ nəqliyyat vasitələri kateqoriyasına? Operativ də, operativ kateqoriyaya cavab deyil. İkinci suala da düzgün cavab verdiniz. İndi sonuncu sual var. Ona da düzgün cavab versəniz, təbii ki, qalib olacaqsınız. Sonuncu sual dirsəkli valla bağlıdır. Bu avtomobildə də olub bilirsiniz. Amma dirsəkli val, yəni elə avtomobil icad olunmamışdan əvvəl də yəni ki, təsərrüfatda müəyyən mexanizmlərin işlədilməsində istifadə olunub. Bununla bağlı biz belə bir sual təqdim edirik sizə. Dirsəkli val tarixdə ilk dəfə harada tətbiq olunub? 3 cavab var. Hierapolis dəyirmanında, Romadakı Hierapolis dəyirmanında, Misir Sultanının plantasiyalarında, Türk Xaqanının hamamında. Romada. Yəni ki, Hierapolis dəyirmanında, Romadakı Hierapolis dəyirmanında. Bu suala da siz düzgün cavab verdiniz. Beləliklə, hər 3 suala siz düzgün cavab verdiniz. Və bu sualları düzgün cavablandırdığınız üçün biz sizi təbrik edirik. Və siz Star Petrol şirkətindən hədiyə olaraq benzin kuponunu əldə elədiniz. Benzin kuponunu almaq üçün siz Qəbələ televiziyasına yaxınlaşarsınız. Obrazlı desək, yolda hərəkət eləmək üçün insanın ən etibarlı vasitəsi elə onun öz ayaqlarıdır. Ancaq zaman amilini unutmaq olmaz. Çünki elə məsafələr var ki, onu vaxtında qət etmək üçün mütləq nəqliyyat vasitəsindən istifadə eləmək lazımdır. Bax, elə belə məqamlardan biri indi yaranıb, çünki biz məsafəni vaxtında qət edəməliyik. Bax, söylədiyim bu sözləri elə verilişə, proqrama da aid eləmək olar. Çünki proqramın da artıq sonudur və biz onun efir müddətini bitirməliyik. Odur ki, bax elə, bu avtomobilə əyləşib, mən nəzərdə tutduğum istiqamətə
Getmək istəyirəm, əlbəttə, tamaşaçılarla sağollaşıb, lakin həmişəlik yox, hələlik sağollaşıb, çünki gələn verilişlərdə inşallah biz görüşəcəyik və sonda iki xatırlatma eləmək istəyirəm tamaşaçılara üzümü tutub. Xatırlamadan biri odur ki, bax bu dəmir atların həmişə saz vəziyyətdə olmasını istəyirsinizsə, onun yanacaq çəninə həmişə Star Petrol şirkətindən yanacaq doldurun. Digər xatırlatmam isə bundan ibarətdir ki, hörmətli izləyicilər, Qəbələ televiziyasını sosial şəbəkələrdə izləyin və bizim YouTube kanalımıza deməli abunə olun. Mən isə nəqliyyat vasitəsinə əyləşib, nəzərdə tutduğum məntəqəyə yola düşürəm və sizlərlə hələlik sağollaşıram. Star Petrol, keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində o cümlədən rayonun Hacıalılı və Nuhurquşlu kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq çəninə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın.